Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Artı 2025-ci il sertifikasiya müəllimləri üçün artıq nümunə sualları, sınaqları təqdim etdi. Fizika müəllimləri üçün verilmiş sualların izahını verirəm. Dərslərimizlə bağlı məlumat əldə etmək üçün 07346 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və sualların izahları ilə bağlı hər hansı bir sualdan bağlı olan problemləri rəy bölməsində qeyd edə bilərsiniz. Hər birinin izahı veriləcək. Sual 1. Yəni 51-ci sual. Summativ qiymətləndirməyə aid olanı müəyyənləşdirin. Baxaq. A bəndi. Şagirdin təlim nailiyyətlərinin ölçülməsinə xidmət edir. Şagirdin təlim nailiyyətlərinin ölçülməsinə xidmət edir. Biz dərsi keçərkən demişdik, ölçməyə xidmət edən rəqəm və kəmiyyətlə ifadə olunan summativ qiymətləndirmədir. Ona görə də A bəndi ilə doğru cavabdır. Bizə deyir, aid olanı müəyyənləşdir. Cavab A bəndi olacaq. Sualımız asandır, ölçülmə. Formativdə izləyici funksiyası vardı, o ölçmürdü amma. Sual 2. İkinci suala baxaq. Müəllim valideynlə olan söhbətə görə şagirdə bütün sinifin qarşısında irad bildirir. Mən şagirdin valideyni ilə hər hansı bir problemim var, valideynlə problemim var. Amma bütün sinifin qarşısında şagirdə mənfi nəsə bir münasibət bildirirəm. Səhv davranışdır. Bu davranış müəllimdə hansı bacarığının zəif olduğundan xəbər verir. Yəni, düşünək ki, müəllim sinifdə şagirdlə münasibətini korladı, valideynlə olan münasibətinin doğru olmamasından bu müəllim şagird münasibətinə mənfi təsir edər. Buna səmərəli idarə etmə bacarığının zəif olması əslində səmərəli idarə etmədə, amma effektiv olan cavab bu deyil. Ona görə bunu götürmürük. Həmkarları ilə münasibət olmadı. Səmərəli müəllim-şagird münasibətini qurmaq bacarığı zəifdir. Cavab olacaq C bəndi. Bu açıq aşkar özünü göstərir. Çox çətin sual deyil. Sadəcə bu məsələlərdə diqqətli edin. Yəni A bəndini götürməməsi üçün digər variantlara baxmalısınız. Amma sual çox çətin deyil. Növbəti. Sual 53. Dərs zamanı şagirdlər mövzunu müzakirə edərkən bir-birini dinləmir. Müzakirə zamanı bir-birini dinləmir. Əslində bunu eşitdikdə ağlıma birinci fəal dinləmə, müzakirə prosesi və bu gəlir ki, burada zəiflik var. Fikir bildirərkən bir-birinin sözünü kəsir və ümumi ünsiyyət zamanı nizamsızlıq müşahidə olunur. Nizamsızlıq. Bu hal sinfin idarə olunması ilə bağlı hansı problemləri göstərir? Hər halda oxumalıyıq. Amma yadda saxlayaq ki, müzakirə prosesi ilə bağlı effektiv sinif mühiti qurulmalıdır. Yəni, effektiv mühitin qurulması üçün müzakirə prosesi və digərləri hamısı aşılanmalıdır. Hər halda bir effektiv proses nə edir? Məsələn, gözləntilər qoymalıdır, prosedurlar müəyyən edilməlidir, davamlı pozulduğunda qaydalar da tərtib oluna bilər. Baxaq, şagirdlərin ciddi davranış pozuntuları mövcuddur. Yəni, bunu biz hələ ki müəllimin fəaliyyəti olmadan deyə bilmərik. Ciddi davranış pozuntusu mövcud olmasını ümumiyyətlə bu situasiyada deyə bilmərik. Çünki prosesə cəlb olunurlar, amma ola bilsin əskik bacarıqları var, inkişaf etdirilməlidir. Ona görə ciddi pozuntu deyil. Sinifdə qayda, prosedur tətbiq olunmamışdır. Ola bilər. Məsələn, qayda və prosedurlar tətbiq oluna bilər. Gəlin, bu çıxış yolu ola bilər, amma digərlərinə də baxaq. Şagirdlər arasında şəxsi konfliktlər hökm sürür. Bir-birinin sözünü kəsir. Yox, bununla demək olmaz. Şəxsi konflikt yox. Sadəcə bu fəal dinləmə bacarığı yoxdur deyə bilərik. Müzakirə prosesinin effektiv qurulmasında məlumatları yoxdur deyə bilərik. Amma şəxsi konflikti irəli sürə bilmərik. Sinifdə təhlükəsiz və dəstəkləyici mühit formalaşmamışdır. Bu prosesə aidiyyatı yoxdur. Müəllim-şagird münasibətləri qarşılıqlı hörmətlə əsaslanmır. Bu da doğru deyil. Çünki müəllimin onlara hörmətsizlik etdiyini göstərməlidir. Bizə deyir, nə edə bilərik? İndi nə edə bilərik? Ən uyğun cavab oldu B bəndi. Qaydalar və prosedurlar. Prosedur ola bilər. Sual-cavab zamanı, müzakirə zamanı bir fikrimizdə bir-birimizin dinləməsi ilə prosedur, gözlənti və s. qoya bilərik. Doğrudur, bu problemi həll edə bilər. Cavab olacaq B bəndi olur. Əvvəl izahımızda da onu demişdik. Növbəti. Sual 54. Oxuyaq. Siz evdə suyu elektrik çaydanında bir neçə dəfə qaynadırsınız. Fizika ilə bağlı. Elektrik çaydanında bir neçə dəfə qaynadırsınız.
Gün ərzində bu proses üçün elektrik enerjisi sərfiyyatını və bunun ailə büdcəsinə nə qədər təsir etdiyini müəyyənləşdirin. İndi biz bir neçə dəfə qaynadırıq. Elektrik enerjisi sərfiyyatını və bunun ailə büdcəsi. Ailə büdcəsi yenə də hesablama olacaq. Hesablama fənlər arası inteqrasiya. Amma elektrik çaydanına görə fənn üstü burada götürmürük. Məsələn, deyirsiniz evdə qaynatmadan. Çünki fizikada bu var, fizika fənni ilə bağlıdır. Yəni, ixtisasın öz daxilindədir. İnteqrasiya, daxili inteqrasiya yoxdur. Məzmun xətləri arasında əlaqəni görmürük. Amma burada ailə büdcəsinə nə qədər təsir etdiyi fizikanın mövzusu deyil. Bu olacaq fənlər arası o hesabın götürülməsi. Cavab olacaq fənlər arası inteqrasiya. Fizika və hesablama formatına bağlı əlaqə qurulacaq. Cavab C bəndi. 54-cü sual. 54. Fərziyyəniz doğru olduğunu qarşı tərəfə inandırmaq və arqument toplamaq üçün internet araşdırması aparın. Və bu tapşırıq Bloom taksonomiyasının hansı mərhələsinə aiddir? Gəlin bundan bağlı danışaq. Mən irəli fərziyyə sürmüşəm irəli. Bu fərziyyə mənim fərziyyəmdir. Bunun doğru olduğuna sizi inandırmalıyam. Və bunun üçün araşdırmalar aparırım sizi inandırmaqdan ötürü. Deyirsiniz, yəni nə axtarıb tapa bilərik burada? Doğru olduğuna qarşı tərəfi inandırmaq, öz fərziyyəmin yəni qiymətləndirilməsi mi burada lazımdır, daha dəyərli göstərilməsi mi lazımdır? Sizi inandırmaq üçün əsaslı bir sübutlar lazımdır. Ona görə də öz fərziyyəmi sübut etmək üçün araşdırma aparıram. Fərziyyə irəli sürən mən və onun doğruluğuna inandıracağım sizi. Öz fərziyyəmin doğruluğuna inandırmaq amma araşdırma aparın. İnternetdən araşdırma aparın. Təbii gətirəcəyim fərziyyənin sübutları özümlə bağlıdır. Dəyərləndirmə olacaq. Cavab dəyərləndirmə. Hər hansı bir sualınız olsa rəy bölməsində yaza bilərsiniz. Qeydlərinizə baxılacaq. Cavab olacaq B bəndi. Öz fərziyyəmizin doğruluğuna inandırmalıdır. Taksonomiya ilə bağlı deyirsiniz, bu tipli suallar düşür. Həm təhlil, həm dəyərləndirmə mərhələsini fərqləndirməyi bacarmalıyıq. Tənqidi düşüncənin, sual 56. Yaradıcı düşüncədən fərqi hansıdır? Gəlin indi biz ümumi bilgimiz haqqında bunu tapaq əsasında. Tənqidi təfəkkür mövcud ideyaların təhlili var. Çünki tənqidi təfəkkürdə müşahidə, təhlil, nəticə və s. Mövcud ideyaların təhlili, nəticə çıxarılması, sonra müzakirə və irəli. Bu doğrudur. Yaradıcı isə yeni ideyaların yaradılmasını ehtiva edir. Aralarındakı fərq ilə bu olacaq. A bəndi olacaq. Bu çətin sual olmadı. Sual cavabı A variantına qoyulubdur. Bu belə. Sual 57. Şagird populyar nəzəriyyələrlə razılaşdığını bildirir. Razılaşmadığını bildirir. Diqqətsizlik etdik. Razılaşmadığını, bu inkarlara hökmən fikir veririk. Populyar nəzəriyyələrlə razılaşmır və fikrini əsaslandırır. Müəllim əsaslandırmaq üçün arqument də gətirirdi. Müəllim hansı addımı şagirdin tənqidi təfəkkürünü daha da inkişaf etdirər? Müəllimin hansı addımı daha da inkişaf etdirə bilər? İndi təbii ki, nəzəriyyələrin razılaşmaması normaldır. Hər kəsin fərqli yanaşmaları ola bilər və əsaslandırır bunu. Mən indi təfəkkürünü daha da inkişaf etdirmək üçün hansı addımı ata bilərəm? Burada da diqqətli olaq. Baxaq, məsələn, hörmətlə yanaşmaq burada pis bir şey, səhv deyil. Hörmətlə yanaşmaq onsuz hər kəsin. Üzrü sayın. Hörmətlə yanaşmaq. Hörmətlə yanaşılmalıdır. Onsuz bunun qeyd olunması heç ehtiyac yoxdur. Çünki hörmətlə yanaşmalıyıq şagirdlər. Hörmətlə yanaşmaq və dərsi davam etdirmək. Mən inkişaf etdirmədim ki burada. Hörmətlə yanaşdım, amma inkişaf etdirmək üçün nəsə də etmədim. Bizə deyir, inkişaf etdirmək üçün etməlisən. Bir şey etmədik. Ona görə də A-nı götürmürük. Siniflə deyir ki, bütün şagirdlərlə müzakirə təşkil edə bilərik. Düşünün ki, mən nəzəriyyələri keçərkən müəllimlərimə deyirəm hər zaman. Sizcə necə ola bilər? Daha doğrusu necə olmalıydı? İndi müəllimlər o fikri dedikdə ümumi bir müzakirə. Məsələn, Agil deyir, belə olar. Müzakirə təşkil edirik. Biz müzakirə təşkil edərək bunu inkişaf etdirə bilərik. Çox gözəl cavab. Siniflə müzakirə təşkil edərək
təfəkkürü inkişaf etdirmək mümkündür. Mesela argumentlərlə fikrin əsassız olduğunu sübut etmək doğru deyil. Mən deyirəm, sən səhv deyirsən, o boyda nəzəriyyəçi araşdırıb, dəlil gətirəm, 50 il araşdırma aparım məsələn. Doğru deyil. Təsdiqlənmiş nəzəriyyələri sorğulamadan qəbul etmək lazımdır deyir. Doğru deyil. Fikri fərdi şəkildə sonra müzakirə etməyi təklif etmək. Fikri fərdi şəkildə sonra müzakirə edir. Deyirəm ki, ola bilər fikir səhv demişsən, sonra səndən müzakirə edərik bunu fərdi formada. Doğru deyil. Siniflə ümumi müzakirə təşkil edərək təfəkkürü inkişaf etdirmək olar. Cavab oldu B bəndi. Cavabı yadda saxlayırıq B bəndi. Növbəti B bəndi. Sual 58. Müəllim soruşur. Komanda üzvlərindən biri işə az fayda verir. İndi biz bir komanda olaraq işləyirik. Bizim içimizdən biri daha az fayda verir. Çalışmaq istəmir. Problemi agil. Az fayda verdi və çalışmaq istəmir. Problemi həll etmək üçün nə edərdi? Şagirdin hansı cavabı onda effektiv problem həll etmə bacarığının olduğunu göstərir. İndi cavabları oxumalıyıq artıq. Nə edərdim? Problemi həll etmək üçün nə edərdim? Buna uyğun bir sual məncə bundan əvvəlki hansındasa çıxdı belə bir sual. Amma bu tam belə deyildi məncə. Müzakirə üçün komanda toplantısı təklif edərdim. Deyir ki, problemi həll etmək üçün nə edərdim? Fayda vermir, daha az fayda verir və çalışmaq istəmir. Bu zaman nə edərdin? Məsələn, komanda toplantısı təşkil edərdim. Komanda olduğumuza görə toplantı təşkil etmək normaldır, ola bilər. Digər variantları da oxuyaq ki, ən uyğununu tapaq. Potensiala uyğun bölüşdürərdim. Yox, komanda içərisində potensiala uyğun bölüşdürmə olmayacaq. Yəni bunu və yaxud o ola bilər əslində, amma bu problemi həll etməz. Görüləcək işləri dəqiqləşdirərdim. Məsələn, görüləcək işləri dəqiqləşdirdim. Ola bilsin, hər bir şagirdin vəzifəsini düzgün elan etmək, vəzifə bölgüsünü düzgün aparmaq və məsuliyyətlər yükləmək onların üzərinə. Amma bu zaman da edə bilər. Yəni, bu kömək edə bilərdi, amma bunu hələ saxlayırıq. Fəal üzvdən dəstək istərdim. Qrupun içərisində, məsələn, ən fəal üz Samirdir. Mən ondan dəstək istəyirəm. Olmadı. Hesabat təqdim etməyə təşviq edərdim. Yəni, onsuz verilmiş tapşırığını yerinə yetirmək istəmir. Amma müzakirə üçün komanda toplantısı təşkil edərdik. Toplantı təşkil edirik müzakirə üçün. Nədir problem? Necə həll edə bilərik? Nəyə görə bu yanaşma var? Məsələn, nə etmək, çalışmaq istəmirsən və bunu necə aradan qaldıra bilərik? Müzakirə təşkil edə bilərik. Ən optimal cavab olacaq A bəndi. Sual 59. Fizika müəllimi müşahidə edir ki, şagirdlərin rəqəmsal savadlılığı aşağı səviyyədədir. Rəqəmsal savadlılığı aşağı səviyyədədir. Bu problemi aradan qaldırmaq üçün hansı addımı atmaq səmərəlidir? Rəqəmsal savadlılığı aşağıdır. Baxaq, bu bütün cavablara əslində fikir verdim. Rəqəmsal sözü işlənilir. Ona görə çox diqqətli olmalıyıq. Rəqəmsal savadlılıq aşağı vəziyyətdədir. Necə artıra bilərəm səmərəli addımlarla? Rəqəmsal bacarıqları dərsə inteqrasiya etmək üçün şagirdlərə müxtəlif elektron platformalardan istifadə edərək araşdırma aparmağı tapşıra bilərəm. Rəqəmsal savadlılıq nə idi? Kompüter, telefon, planşet. Bu kimi vasitələrdən səmərəli istifadə etmək. İndi mən dərsə inteqrasiya bacarığını inkişaf etdirmək üçün müxtəlif elektron platformalardan istifadə edərək araşdırma aparmağı. Telefondan səmərəli istifadə etdi, yoxsa yox? Səmərəli istifadə etdi. Bu, rəqəmsal bacarığı nədir? Formalaşdıra bilər. Bunu götürürük cavab kimi, amma digərlərinə də baxmaq istəyirəm. Çox rəqəmsal sözü var. Şagirdlərə onlayn resurslar və elektron vəsaitlər siyahısını təqdim edə bilər ki, şagirdlər təşəbbüs göstərərək araşdırma zamanı istifadə etsinlər. Bəs təşəbbüs göstərməsə, yəni digər məsələ, mən önərirəm ki, bundan da istifadə edə bilərsən. Bu, aşağı olan bacarığı qaldırmaya da bilər. Ona görə də tam cavab olmadı. Bunu qoyduq kənara. Rəqəmsal bacarıqları yüksək olan şagirdləri digər şagirdlərə nümunə göstərmək rəqabət mühiti yaradır. Olmadı. Dərsdənkənar seminar təşkil edib həmin şagirdlərin valideynlərin birlikdə öyrənməyə təşviq etmək.
Bu problemi orada həll etmədi. Rəqəmsal bacarıqların formalaşdırılmasına aid olan mövzuların proqrama əlavə edərək buna zaman ayırmaq və bir neçə dərsi buna həsr etmək effektiv yol deyil. Ən uyğun yolumuz olacaq bacarıqları dərsə inteqrasiya etmək üçün müxtəlif elektron platformaları araşdır. Gözümüzün qarşısında tapşırıq veririk ki, bu bacarığı inkişaf etdirsin. Və cavab olacaq burada A bəndi. Növbəti. Bu da bir şey sualı oxşur. Sual 60. Şagirdlərdən biri tənəffüsdə sizə yaxınlaşır və bildirir ki, bir neçə sinif yoldaşı onu WhatsApp qrupunda təhqir edir. Buna da oxşar bir sual var idi və haqqında yanlış informasiyalar yayır. Sinif yoldaşı bunu edir, haqqında yanlış informasiyalar yayır, bir neçə sinif yoldaşı hətta. Buna baxmışdıq, ola bilsin. İnformasiyalar yayır. Bu bir həftədən artıq davam edir və nəticədə şagird məktəbə gəlməkdən qorxur və şagirdin emosional vəziyyətindən, bu davranışın sinif mühitinə mənfi təsir göstərəcəyindən narahatsınız. Hansı addımınız problemi həll etməkdə effektiv olacaq? Gəlin baxaq. Situasiyanı ilk öncə anlamalıyıq. Yəni bir neçə sinif yoldaşı zorakılıq edir, WhatsApp üzərindən edir bunu, şagird gəlməkdən qorxur və yalan informasiya olduğunu deyir. Emosional vəziyyətindən və bu davranışın sinif mühitinə mənfi təsir göstərəcəyindən narahat addımınız problemi həll etməkdə effektiv olacaq. İndi bunun üçün gəlin oxuyaq. Bullyingə məruz qalan şagirdi sakitləşdirin və təhqir edən sözlər yazan şagirdlərin telefonu. Buna baxmışıq biz. Bunu başqa bir variantda oxuduq. Telefon bloklasaq belə bu problemi aradan qaldırmır. Biz sinifdə bir yerdəyik. Yenə problemin böyüməsinə səbəb ola bilər. Ona görə bu effektiv bir yol olmadı. Sinifdə bu hərəkəti müzakirə edin və sinif yoldaşını təhqir etməyin doğru olmadığını. Bunu da bütün siniflə müzakirə etmək doğru deyil. Problemini sizə etibar edən şagirdlər təşəkkür edin. Təşəkkür edirəm ki, mənə etibar etdin. Və problemin həlli ilə ciddi şəkildə məşğul olacağınızı bildirin. Daha sonra bullying edən şagirdlərə onların valideynləri ilə danışın və bu barədə məktəb psixoloquna məlumat verin. İndi biz problemi müəyyən etdikdən sonra aradan qaldırılması yolu valideyn və psixoloqla əlaqə qurmaq problemin, bullyingin aradan qaldırılma yollarına aiddir. Ona görə də bu formada bullyingi aradan qaldıra bilərik. Bəs bu nəyə səbəb olacaq? Yəni, bu doğru həlli yoludur. Səbəb. Bu da uyğun olsa bunu götürəcək C bəndi. Bu addım bullyingə məruz qalan şagirdin qorxmasına, qorunmasına, günahkarların öz hərəkətlərinə görə məsuliyyət daşımasına, həmçinin problemin peşəkarcasına həll olunmasına şərait yaradır. Yəni, doğru cavab olacaq C bəndi, cavab olacaq C bəndi. Diqqətli oluruq bu kimi suallarda. Bu kimi suallarda bullyingin müəyyən olunması və aradan qaldırılması yollarını hökmə xatırlayırıq. Biz bunları artıq keçmişik, qara hərflərlə verilib, müəyyən et və aradan qaldır. Bunları qarışdırmırıq. Verəcəyimiz izah bu qədər. Dərslərimizə qoşulmaq üçün, təkrar dərslərə qoşulmaq üçün, biliyinizi möhkəmləndirmək üçün və bizim sınavlar daha çətindir. Bunlar sadə sınavlardır. Sınavlardan yararlanmaq üçün dərslərimizə qoşularaq biliyinizi möhkəmləndirə və daha effektiv nəticə göstərməsinə dəstək ola bilərik. Sağ olun, Allah amanında qalın.